Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biz hal-hazırda demək olar ki, hər hansısa bir ucqar kənddə deyil, ucqar rayonda deyil, Azərbaycanın 3-cü böyük şəhərlərindən olan Lənkəran şəhərindəyik. Lənkəran şəhəri 2-ci mikrorayon adlanan ərazidə. Burada gördüyünüz kimi bizdən arxa fonda bir neçə yaşayış binalarıdır. Buna baxmayaraq, sakinlərin dediyinə görə 30 ildən artıq bir müddətdir burada yaşamalarına baxmayaraq. Binanın həyətində işıq buna baxmayaraq, bu vaxta qədər burada heç bir işıqdan söz getməyib, işıq küçə, işıq dirəklərində işıq yanmayıb. İnsanlar qaranlıqda qalır. Mənim hazırda dayandığım ərazi, bu gördüyünüz bu ərazi parkdır. İnsanların istirahət elədiyi parkdır. Dəfələrlə sakinlərin dediyinə görə rayon icra hakimiyyətinə rəsmi müraciət eləməklərinə, JEK evlər idarəsinə müraciət eləməyinə baxmayaraq, insanların şikayətinə baxılmayıb, laqeyd yanaşılıb. Bunun nəticəsində də demək olar ki, binanın həyətindən dəfələrlə oğurluqlar olub, maşınlardan yanacaq çəkilib, onların akkumulyatoru və digər ehtiyat hissələri maşınlardan oğurlanıb. Buna səbəb isə həmən bu dirəklərin olması və istifadə olunmamasıdır. Bununla bağlı biz bir dəfə də bu mövzuya yanaşmışdıq, çəkiliş aparmışdıq. Amma təəssüflər olsun ki, Lənkəran Şəhər İcra Hakimiyyəti, aidiyyət orqanları bununla bağlı məsələyə heç bir reaksiya vermirlər. Gördüyünüz kimi, fakt göz qarşısındadır. Bu, dayandığımız yer insanların istirahat elədiyi parkdır. Nəzərinizə çatdırım ki, bu hal-hazırda bizim milli bayramımız olan Novruz bayramı ərəfəsidir. Amma təəssüflər olsun ki, bura hansısa bir qaranlığa və daha doğrusu zibilliyə bənziyir. Mən də həmən görüntüləri sizə burada təqdim eləyəcəm. Gördüyünüz kimi, bax, burada bir neçə bina görsənir, yaşayış binaları və binaların həyətində insanların şəxsi avtomobillərindən oğurluqda, bax, bu qaranlığın sayəsindədir. Bu parkın ən görkəmli yeridir. Gördüyünüz kimi, zibillik, burada çardaq istirahət üçün. Və nəzərinizə çatdırıram ki, çox bərbad durumdur. Düşünəndə ki, bu ən çox turizm axını olan şəhərlərimizdən biri olan Lənkəran şəhəridir və şəhərin qarşıda o işıq gələn yeridir. Akademik Zərifəliyev adına prospektin digər tərəfində yaşayış binasının, daha doğrusu binaların həyətidir. Bu cür bərbad durumda. Orada insanlar özləri belə deyək də, kustar üsulla hazırladığı küçəyə, məsələn, avtomobilin saxlayıb və onun üzərinə özü işıq xətti çəkib ki, maşından hər hansısa bir oğurluq olması. Bu cür oğurluq halları burada çox olur, çox baş verir. Buna səbəb isə qaranlıq və zülmətin olmasıdır. Hələ biz hal-hazırda indi çəkiliş apardığımız vaxtı xoşbəxtlikdən burada küçə itləri görmürük. Gördüyünüz kimi qaranlıq, zülmət. Gördüyünüz kimi, bax, avtomobillər burada qaranlıq, hər bir küçə demək olar ki, tam qaranlıqdır. Burada işıq dirək də belə görsənir. Mən sizə onu təqdim edeyim, bax, işıq dirəkləri burada var. Boş işıq dirəyi. Bax, görürsünüz, qaranlıq, zülmət. Nəzərinizə çatdırın, qarşıda regional vergilər idarəsidir. Həmin o işıq dirəklərindən biri.